Salam əziz və dəyərli izləyicilərimiz. Mingəçevir şəhərində Aydın Məmmədov prospektində gözəl bir iki otaqlı evlə qarşısına çıxmışıq. Evimiz təmirli evdir, yaxşı evdir. İnşallah gələndə özünüz də görəsiniz. İki otaqdır, kodları ayrı-ayrıdır. Qiyməti 75 min manat nəzərdə tutulubdur. Real alıcı endirim olacaq. Zəhmət olmasa evimizi təqdim edək. Evimizdə kombi sistemi də var. Bura bizim qonaq otağımızdır. Səliqəli, təmirli. Sanitar qovşaqlar ayrı-ayrıdır. Burası sanitar qovşağımızdır. Burası duşaboyumuzdur. Gözəl bir mətbəx mebeli. Mətbəximiz deyim, gözəl bir mətbəx mebeli də var. Burası eyvandır. Zəhmət olmasa eyvanımızı təqdim edək. Əziz izləyicilərimiz, dediyimiz kimi, ev Aydın Məmmədov prospektində yerləşir. İki otaqdan ibarətdir. Qiyməti 75 min manat nəzərdə tutulub. İpoteka yararlıdır. Real alıcıya endirim var. Kombi, kondisioner, mətbəx mebel qalmaq şərti ilə Allah xeyirli etsin, alanı satanı.